Aziz şagirdler, her birinizi salamlayıram. Bugün biz yenidən yeni bir mövzunu müzakirə edəcəyik. Mövzumuz dəniz qorxusu adlanır. Bu, dərslikdə səhifə 171-dədir. Dərsə başlamazdan əvvəl, gəlin bir düşünək. Pis günü görməyən yaxşı günün qədrini bilməz. Bu nə deməkdir, bunu necə başa düşürsünüz? Bəli, bəzən olur ki, insanlar həyatlarında yaxşı günlər keçirdirlər. Ümumiyyətlə, onların pis günləri olmur. Amma bəzən də olur ki, insanlar həyatın həm pis üzünü görürlər, həm yaxşı üzünü görürlər və bu zaman onlar daha təcrübəli olurlar. Yaxşı gündə, pis gündə necə davranmağı, necə özlərini aparmağı bacarırlar. Bir növ onlar daha təcrübəli olurlar. Gəlin görək bizim dəniz qorxusu mətnində nədən söhbət gedir? Mətni mənimlə birlikdə oxuyaq. Bir şah öz qulu ilə gəmiyə minmişdi. Bu qul ömründə dəniz səfərində olmamışdı. O qorxudan əsməyə və ucadan ağlamağa başladı. Gəmidəkilər nə qədər çalışdılarsa, onu sakitləşdirə bilmədilər. Qulun bu halını görən şahın keyfi pozuldu. Gəmidə bir adam var idi. O, vəziyyəti belə gördükdə dedi, İcazə versəniz, mən onu sakitləşdirə bilərəm. Hökümdar dedi, bizə böyük iltifat göstərmiş olarsınız. Adam əmr etdi ki, qulu dənizə atsınlar. Qulu dənizə tulladılar. Qul bir neçə dəfə suya batıb çıxdı. Sonra onu saçlarından tutub gəmiyə dartdılar. Qul gəmiyə çıxan kimi dinməz-söyləməz bir küncdə oturdu. Onun bu hərəkəti şaha qəribə gəldi. Bunun səbəbini həmin müdrik adamdan soruşdu. Kişi cavab verdi. Bu qul dənizdə batmaq qorxusunu keçirməmişdi. Ona görə də gəmidəki rahatlığın qədrini bilmirdi. Çətinliyə düşməyən sakitliyin qədrini bilməz. Sədi Şirazi. Dostlar, keyfi pozuldu ifadəsində pozuldu sözünün hansı sözlərlə əvəz etsək, əks mənalı ifadə alınır. Mən birini nümunə kimi yazacağım. Davamını isə siz özünüz sərbəst şəkildə işləyəcəksiniz. Keyfi pozuldu. Pozuldu sözünü hansı sözlə əvəz edə bilərik? Məsələn, keyfi düzəldi. Burada əgər biz düzəldi deyərsək, onda əks mənalı ifadə alınacaq. Keyfi düzəldi. Keyfi pozuldu, yəni əhvalı korlandı. Keyfi düzəldi isə, yəni əhvalı yaxşı oldu. Burada görürsünüz ki, əks mənalı ifadə olunur. Bu şəkildə siz də bu deməli, sözü başqa sözlə əvəz edib, əks mənalı ifadə yazacaqsınız. İkinci tapşırıqda iltifat göstərmək ifadəsinin mənasını izah etməyi soruşur. Bu, bizim dərslikdə şəklin önündə verilmişdi. Gəmidə bir adam var idi, o vəziyyəti belə gördükdə dedi, İcazə versəniz, mən onu sakitləşdirə bilərəm. Hökümdar dedi, bizə böyük iltifat göstərmiş olarsınız. Uşaqlar, sözlük hissəsində mən qeyd elədim, iltifat sözünün sinonimi xeyrxahlıq, yaxşılıq deməkdir. Elə burada da iltifat göstərmək, yəni yaxşılıq etmək, xeyrxahlıq etmək mənasında ifadə oluna bilər. Dostlar, gəlin belə bir tapşırığa baxaq. Cümlələri siz öz dəftərinizdə sərbəst şəkildə yaza bilərsiniz. Verilən cümlələrdə biz xəbər və mübtədanı müəyyən edəcəyik. Qaydada biz danışdıq ki, mübtəda kimin və nə olduğunu bildirir. Xəbər isə şəxsin hərəkətini və yaxud da onun kimliyini göstərir. Baxırıq burada, şah minmişdi. Deməli, minmişdi sözü xəbəri ifadə edir. Sual veririk, nə etmişdi? Nə etmişdi? Kim minmişdi? Şah. Kim? Şah. İkinci cümləyə baxaq. Qul bir neçə dəfə suya batıb çıxdı. Burada yenə cümlədə olan iki əsas açar söz var. Qul və batıb çıxdı sözüdür. Deməli, qul cümlə üzvü olaraq mübtədanı bildirir. Kim qul? Batıb çıxdı isə cümlə üzvü olaraq xəbəri ifadə edir. Batıb çıxdı nə etdi? Yazırıq nə etdi sualı. Və kim batıb çıxdı? Qul. Sualı kim? Növbəti cümləyə baxırıq. Qul gəmiyə çıxan kimi dinməz-söyləməz bir küncdə oturdu. Yenə cümlədə iki açar söz var.
qul və oturdu. Və bunlar cümlə üzvü olaraq mübtədə və xəbəri ifadə edir. Oturdu, nə etdi oturdu? Bu, qulun hərəkətini bildirir. Sualı yazırıq. Nə etdi? Uşaqlar, siz oturdu sözünün qarşısında da yaza bilərsiniz. Kim oturdu? Qul. Yenə sualını bu şəkildə yazırıq. Dostlar, gəlin növbət tapşırığa baxaq. Cümlələrdə xəbərlərin altından xətt çək və suallarını yaz. Gəlin birinci cümləyə baxaq. Dostumun atası şairdir. Sonda şairdir kimdir? Biz xəbərin altından iki xətt çəkəcəyik. Kim şairdir? Dostumun atası. Dostumun atası mübtədanı ifadə edir, şairdir, xəbəri ifadə edir və sual versək, kimdir şairdir? Kimdir? Növbəti cümləyə baxaq. O, gözəl şiirlər yazır. O, nə edir? Gözəl şiirlər yazır. Deməli, burada nə edir? Yazır. Kim yazır? O yazır. O isə mübtədanı ifadə edir. Əgər biz xəbərə sual versək, nə edir? Yazır. Növbəti cümləyə baxaq. Gül dəstəsi ən gözəl hədiyyədir. Nədir hədiyyədir? Deməli, bu xəbəri bildirir, hədiyyədir. Nə ən gözəl hədiyyədir? Gül dəstəsi. Bu isə mübtədanı bildirir. Əgər biz xəbərin sualını versək, hədiyyədir, nədir? Mən gülləri çox sevirəm. Nə edirəm? Sevirəm. Kim gülləri çox sevir? Mən. Burada mən mübtədadır, sevirəm isə xəbəri ifadə edir. Sual verək, sevirəm. Nə edirəm? Nə edirəm? Belə uşaqlar, artıq dərsimiz yekunlaşdı. Sağ olun, gələn dərslərdə görüşənədək. Salam uşaqlar, necəsiz? Ümid edirəm, yaxşısız. Dərslik, dəftər və qələmləriniz hazırsa, bugünkü dərsimizə başlayaq. Siz də dərsliyin 116-cı səhifəsini açın və mənimlə birlikdə tapşırıqları həll edin. Biz bugün sizlərlə hasilə və qisməti təxmini hesablamağın yollarını öyrənəcəyik. Elə isə gəlin başlayaq. Birinci vuruğu onluqlara qədər yuvarlaqlaşdırmaqla hasilə təxmini tapın. Biz şərt oxuduq, gəlin daha yaxından diqqət edək. Birinci vuruğu. Gördüyünüz kimi nümunədə 48 vur 3 götürülmüşdür və birinci vuruq, yəni 48, onluqlara qədər yuvarlaqlaşdırılıb. Deyin görək, biz ədədləri onluqlara qədər necə yuvarlaqlaşdırırdıq? Bu zaman biz təkliklər mərtəbəsindən dayanan rəqəmə baxırdıq. Əgər bu rəqəm 1, 2, 3, 4 olarsa, onluqlar mərtəbəsindəki rəqəm dəyişmirdi və təkliklər mərtəbəsinə 0 yazılırdı. Əgər təkliklər mərtəbəsindəki rəqəm 5, 6, 7, 8, 9 olardısa, onluqlar mərtəbəsindəki rəqəm 1 vahid artıb, təkliklər mərtəbəsində isə 0 yazırdıq. İndi gəlin, qaydanı 48 üzərində tətbiq edək. Təkliklər mərtəbəsindəki dayanan rəqəm 8-dir. Bu deməkdir ki, onluq 1 vahid artacaq. 4, 1 vahid artıb oldu 50. 50 vur 3 bərabərdir 150. İndi isə gəlin uşaqlar, biz də 21 vur 4 hasilinin qiymətini təxmini hesablayaq. Nə edəcəkdik? Birinci vuruğu, yəni 21-i, öncə onluqlara qədər yuvarlaqlaşdıraq. Təkliklər mərtəbəsindəki dayanan rəqəmə baxırıq. Bu 1-dir. Deməli, onluqlar mərtəbəsindəki rəqəm dəyişməyəcək. 2 onluq burada da yazıldı. Təkliklər mərtəbəsində isə 0 yazılacaqdır. Biz 21-i onluqlara qədər yuvarlaqlaşdırdıq. Aldıq 20. İndi isə 20-ni 4-ə vuracağıq. Gəlin bunu biz sütun şəklində hesablayaq. Birinci vurğu yazdıq. Vurma işarəsi və 4. Biz təkliklərdən başlayacağıq. 4 vur 0, 0, 4 vur 2, 8. Yəni cavab 80. Uşaqlar, indi isə deyin görək, 21 vur 4 hasilinin təxmini qiymətini deyə bilərikmi ki, o 80-dən böyükdür, yoxsa kiçikdir? Bunu müəyyən edə bilərikmi?
Hatırlayırsınızsa, ötən dərslərdə biz qeyd etmişdik ki, əgər vurma əməlində vuruqlardan biri artardısa, hasil də artacaqdır. Əgər vuruqlardan birini azaltsaq, bu zaman hasil də azalacaq idi. Gördüyünüz kimi, ikinci vuruq olduğu kimi saxlanılıb. 4, 4. Birinci vuruq 21 idi, oldu 20. Yəni, birinci vuruq azaldı. Deməli, 21 vur 4 hasili 20 vur 4 hasilindən daha böyük olacaq. Gəlin, uşaqlar, biz növbəti tapşırığa keçək. Digər misalları isə siz nümunəyə uyğun həll etməyi isə unutmayın. Bölünəni onluqları qədər yuvarlaqlaşdırmaqla qisməti təxmini tapın. Deməli, uşaqlar, biz öncə bölünəni bölünən və bölən onluqlara qədər yuvarlaqlaşdıracağıq. 89-u gəlin bu hissədə qeyd edək. 89-u onluqlara qədər yuvarlaqlaşdıranda təkliklər mərtəbəsində dayanan rəqəmə baxırıq. Bu 9-dur. Deməli, onluq bir vahid artacaq. 8 olacaq 9, təkliklər mərtəbəsində isə 0 yazacağıq. Bunu təxminən hesablayaq. 90 böl 5. Uşaqlar, gəlin bunu da biz bu hissədə hesablayaq. Bildiyiniz kimi biz bölmə əməlinə yüksək mərtəbə vahidindən başlayırıq. Yəni, burada onluqdan. 9 böl 5 nəticə edir 1. Qisməti burada yazdıq. İndi qalığı müəyyən edirik. 1 vur 5, 5, 9 çıx 5, bərabərdir 4. İndi isə buradakı 0 təkliyi burada yazırıq, alındı 40. 40 böl 5 edir 8. Qalığı necə müəyyən edəcəyik? 8 vur 5 edir 40. 40 çıx 40 edir 0. Gördüyünüz kimi 95-ə tam bölündü və qismətdə biz 18 aldıq. Bəs indi uşaqlar, deyin görək, 89 böl 5 ifadəsinin qiyməti, yəni qismət daha böyük olar, yoxsa 90 böl 5? Bölmə əməlində bölünən artarsa, qismət də artar. Bölmə əməlində bölünən azalarsa, qismət də azalar. Burada gördüyünüz kimi bölünən artmışdır. Deməli, 90 böl 5 qisməti 89 böl 5-in qismətindən böyük olacaqdır. Digər misalları isə mən əminəm ki, siz sərbəst şəkildə yaza biləcəksiniz. Gəlin növbəti tapşırığa keçid edək. Yüzlüklərə qədər yuvarlaqlaşdırmaqla hasili təxmini tapın. Deyin görək ki, bəs biz yüzlüklərə qədər ədədi necə yuvarlaqlaşdırırdıq? Bu zaman biz onluqlar mərtəbəsindəki dayanan rəqəmə baxırdıq. Əgər bu rəqəm 1, 2, 3, 4 olardısa, yüzlüklər mərtəbəsində dayanan rəqəm dəyişmirdi və təkliklər və onluqlar mərtəbəsində 0 yazılırdı. Əgər onluqlar mərtəbəsindəki rəqəm 5, 6, 7, 8 və 9 olardısa, yüzlüklər mərtəbəsində dayanan rəqəm 1 vahid artacaq idi və onluqlar təkliklər mərtəbəsində 0 yazılacaq idi. Qaydanı təkrarladıq, indi gəlin 127 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdıraq. Ədədi bu hissədə yazırıq. Təxmini bərabərdir. Yüzlüklərə qədər yuvarlaqlaşdıranda onluqlar mərtəbəsində dayanan rəqəmə baxırdıq. Bu 2-dir. Deməli, yüzlüklər mərtəbəsində dayanan rəqəm artmayacaq. 1 olduğu kimi yazıldı və onluqlar və təkliklər mərtəbəsində isə 0 yazılır. Etdi 100. İndi 100-ü bu hissədə qeyd edirik. 100 vur 2. Sizcə hasil neçədir? 200. İndi bəs uşaqlar, deyin görək, 127 vur 2 hasili daha böyük olar, yoxsa 100 vur 2 hasili? Burada birinci vuruq öncə 127 imiş, burada isə 100. Yəni, bu hissədə birinci vuruq azalıb. Deməli, hasil də azalacaq idi. Deməli, 127 vur 2 hasili 100 vur 2 hasilindən daha böyük olacaq. Digər misalları isə sərbəst şəkildə yazacaqsınız. Bir ağacdan 39 kiloqram, digər ağacdan isə 46 kiloqram alma dərildi. Almalar hər birində eyni miqdarda olmaqla 5 yeşiyə yığıldı. Hər yeşikdə təxminən nə qədər alma oldu? Uşaqlar, artıq sizə məlumdur ki, bir məsələni həll etməzdən öncə onun biz ümumi məzmunu ilə tanış olurduq. Biz bunu etdik. İndi isə gəlin sualla diqqət edək, görək ki, bu sualın cavabını tapmaq üçün bizə hansı məlumatlar verilmişdir?
Burada verilmiş məlumatları gəlin hissə-hissə oxuyaq və bu hissədə qeyd edək. Siz də mütləq şəkildə hər hansı bir məsələni həll edərkən uşaqlar, hissə-hissə oxuyun və onun planını qurun. Lazım gələrsə təsvir çəkməkdən də çəkinməyin. Gəlin başlayaq. Bir ağacdan 39 kilogram. Mən burada yazacağam elə. Birinci ağacdan 39 kilogram alma. Davam edirik. Digər ağacdan isə, gəlin bunu yazaq ikinci ağacdan. 46 kilogram alma dərildi. 46 kilogram alma. Davamında deyilir. Almalar hər birində eyni miqdarda olmaqla 5 şişəyə yığıldı. Uşaqlar, biz bunu 2 üsulla həll edə bilərik. Bundan sonraki hissəni yəni. Burada yazaq birinci üsul. Biz ümumi almaların miqdarını taparıq. Bilirik ki, birinci ağacdan 39 kilogram, ikinci ağacdan isə 46 kilogram alma dərilir. Gəlin görək cəmi nə qədər ağac dərilir? 85 kilogram. Sonra bunlar eyni miqdarda olmaqla, eyni miqdarda deyilirsə, uşaqlar, biz bölməməndən istifadə edəcəyik. 85 kilogram alma 5 şişəyə bərabər miqdarda yığılıb. Amma bilin uşaqlar, təxminən nə qədər alma olduğunu soruşulur. Odur ki, gəlin biz 85-i onluqlara qədər yuvarlaqlaşdıraq. Təkliklər mərtəbəsində dayanan rəqəm 5-dir. Bu deməkdir ki, onluqlar mərtəbəsində dayanan rəqəm 1 vaid artacaq və təkliyə 0 yazılacaq. Aldıq 90 kilogram. İndisi gəlin, hər birində bərabər sayda olmaqla bölək 90 böl 5. Gəlin, bu hissədə bu misalın cavabını tapaq. 90 böl 5. 9 böl 5, 1. Qalığı tapaq. 1 vur 5, 5. 9 çıx 5, 4. 0-ı burada yazırıq. 40. 40 böl 5, 8. 8 vur 5, 40. 40 çıx 40, etdi 0. Nəticə etdi 18 kilogram alma. Uşaqlar, siz həmçinin burada 39-u ayrıca onluqlara qədər yuvarlaqlaşdırardınız. Gəlin burada bu hissədə qeyd edək. 39-u onluqlara qədər yuvarlaqlaşdırsaq, alınacaq 40. 40 üstə gəl, bəs 46-nı onluqlara qədər yuvarlaqlaşdırsaq, bəli, 50 alarıq. Deməli, təxminən burada 90 kilogram alma oldu. Biz yenə də nə edəcəyik uşaqlar? 90-ı 5-ə böləcəyik. Nəticə yenə də 18 alınacaq idi. Yük maşını eyni sürətdə hərəkət edərək 5 saata 245 kilometr yol qət etdi. Məsələnin məzmunu ilə tanış olduq, 2 sual verilmişdir. Gəlin birinci sualı həll etməklə başlayaq. Yük maşını 1 saata neçə kilometr yol qət etdi? Deməli, uşaqlar, bu ümumilikdə yolun uzunluğu 245 kilometrdir. 5 saat yol getmişdir. 5 saata 245 kilometr yol qət etmişsə, 1 saata neçə kilometr yol qət edib? Bunu bilmək üçün biz, bəli, bölmə əməlindən istifadə edərik. 245 böl 5. Gəlin bunu bu hissədə hesablayaq. 245 böl 5. Biz 24-ün içərisində 5-in neçə dəfə işləndiyini tapacaq. Bu, bəli, 4 dəfədir. 4 vur 5 edir 20. 24 çıx 20 edir 4. 5 yanında yazılır, alındı 45. 45 böl 5 edir 9. 9 vur 5, 45. 45 çıx 45, nəticə etdi 0. Bizim isə aldığımız qismət oldu 49. Deməli, uşaqlar, yük maşını 1 saata 49 kilometr yol qət edib. İkinci suala baxaq uşaqlar. Deyilər ki,
Bu məsələnin cavabına görə yük maşını 1 saatdə təxminən 40 km yol qət etdi ifadəsi doğrudurmu? 1 saatdə biz bilirik ki, dəqiq olaraq 49 km yol gedib. Gəlin 49-u yuvarlaqlaşdıraq. Edəcək. Təkliklər mərtəbəsindən 9 dayanıb. Bu deməkdir ki, onluq artacaq olacaq. 50. Yəni, biz deməli idik ki, yük maşını 1 saatda təxminən 50 km yol gedib. Burada isə deyilir, 40 km yol qət etdi ifadəsini işlətmək doğru olardı mı? Cavabı müəyyən etdik. Xeyr. İndi uşaqlar, dəftərlərinizi açın və tapşırığı dəftərinizdə qeyd edin. Dərslik səhifə 116, tapşırıq 4. Onluqlara qədər yuvarlaqlaşdırmaqla təxmini hesablayın və müqayisə edin. Mən əminəm ki, siz bu tapşırığı çox rahatlıqla həll edə biləcəksiniz. Bizim isə uşaqlar, bugünkü dərsimiz burada yekunlaşır. Növbəti dərslərdə görüşənə qədər. Hələlik! Salam uşaqlar. Bugünləri biz sizlə şəkilli kitablardan danışacağıq. Ümumiyyətlə, fikirləşin, görün, siz daha çox şəkilli kitabları sevirsiniz, yoxsa heç bir şəkil olmayan kitabları sevirsiniz. Mən bildiyimə görə, hər bir uşaq ilk öncə kitab mağazasında olanda onu daha çox şəkilli, rəngarəng kitablar maraqlandırır. Bəs nə üçün? Bugün gəlin, biz sizlə bunu araşdıraq. Çünki insan ilk dünyaya gələnlə, ibtidai dövrdən bir-birinə səslə müraciət edib və fikrini ifadə eləmək üçün qayaüstü rəsimlər çəkib. Yəni, yazı yaranmamışdan qabaq, hərflər yaranmamışdan qabaq insanlar şəkillə bir-birinə fikrini ifadə edirdilər. Və o dövrlərdən başlayaraq şəkil insanın həyatında böyük rol oynayıb. Sonraki dövrdə insan inkişaf edir və inkişaf etdikcə də sözlər yazır, cümlələr qurur, amma şəkillər heç vaxt yaddan çıxmır. İlk illüstrasiyalar, yəni kitab rəsimləri məhz şərq aləmində yaranıb. Qədim şərq ölkələrindən Çini götürə bilərik, İranı götürə bilərik, Azərbaycanı, həmçində qədim Misir xalqları çoxlu illüstrasiyalardan istifadə edirdilər. Bu illüstrasiyanı baxarkən savadsız insan belə rəssamın nə təsvir etdiyini görür və elə bir kitab kimi rəsmi oxuyur. Siz şəkilli illüstrasiyalar baxarkən yazıçının yanında nə yazdığı sizə daha yaxşı aydın olur. Qədim illüstrasiyalar şərqdə miniatüra formasında idi. Məsəl üçün, indiki dövrümüzə gəlib çatan Nizaminin, Füzulinin əsərlərinin yan hissələrində kiçik formada rəsimlər çəkilirdi və o da həm mövzunu izah edirdi, həm də ki, kitabı daha rəngarəng etməyə kömək edirdi. Bugünlər mən istərdim ki, Azərbaycanın ən qədim nağıllarından biri olan, həm də uşaqların hamısının çox sevdiyi Tıxtı xanım əsərini sizlə birgə çəkək. Deməli, uşaqlar, lövhəni bir albom formasında görürsünüz. Bugünləri mən marker, siz sadə qələm vasitəsilə çəkəcəksiniz, sonra isə özünüz sərbəst formada bu rəsmi rəngləyəcəksiniz. Mən istərdim ki, bugün sizlə Tıxtı xanım nağılının son hissəsini, kulminasiya nöqtəsini, ən maraqlı hissəsi olan Tıxtı xanımın suda batması və Sıçan bəyə naz eləməsi hissəsini sizlə təsvir edək. Beləliklə, biz bu hissədə Sıçan bəyə təsvir edəcək, bu hissədə isə Tıxtı xanımın suda batmasını təsvir edəcək. Deməli, Sıçan bəyi təsvir etmək üçün mən əvvəlcə onun başını təxminən belə gördüyünüz kimi bir tərəfdən üçgünc, o birisi tərəfdən dairə formada təsvir edirəm. Sonra isə onun bədən hissəsini qoyuram və ayaq hissəsini göstərirəm. Mən indi nə etməliyəm uşaqlar? Mən Sıçan bəyi biraz artıq küsmüş formada təsvir etmək istəyirəm. Ona görə də biraz onun burnunu yuxarı, gördüyünüz kimi əydim və belə dairə formada bu hissəni silirəm və ağzını aşağı əyirəm. Çünki onun mimikası belə olmalıdır ki, küsmüş göstərək. Sıçan olduğuna görə ona iki dənə diş çəkə bilərsiniz.
burnunu çəkin və başında bir papaq çəkin. Azərbaycan nağılı olduğuna görə və bəy adı aldığına görə onun başına çal papaq qoyuram. Və nə edirəm? Sıçan bəy artıq küsüb, ona görə qollarını bir-birinin belə üzərinə qoyub, hirsli halda. Belə bir təsvir verək. Sıçan bəyə Azərbaycan milli geyimi olan çuxanı geyindirirəm. Və belinə xəncər taxıram. Və ayağına burnu yuxarı olan çarıq geyindirirəm. Və Sıçan bəyə belə küsmüş gözlər qoyuram. Çünki artıq Sıçan bəy küsüb tıxdı xanımdan. Beləliklə Sıçan bəy personajını təsvir etdim. İndi isə keçirəm arxa plana. Arxa planı bir xətt çəkə bilərəm ki, yerlə göyü ayırım və aşağı hissədə mən gölü göstərirəm. Və gölün içində suda batan Tıxdı xanımın. Tıxdı xanıma bir dairəvi baş çəkirəm. Saçlarını belə çəkirəm, ağzını yuxarı çəkirəm və qışqıran halda Çünki tıxdıq xanım artıq naz eləməkdən də yorulub və qışqırır. Əllərini yuxarı, çünki boğulur və suyun içərisində belə bir təsvir edirik. Suya belə xəttlər qoyaraq uşaqlar dalğalar kimi göstəririk. Və 2 dənə burun dəliklərini hissələtdirə bilərik. Və qaşlarını əsas tıxdı xanımı ifadə edən onun çatma qaşlarıdır. Beləliklə, tıxdı xanımın iz cizgilərini çəkəndən sonra bizə əsas surətimiz olan Sıçan bəyin quyruğunun suya doğru uzanmasını təsvir etmək lazımdır. Yəni, o deməkdir ki, o quyruğunu uzadır, tıxdı xanımdan küssə də dostunu xilas edir sudan. Beləlikdən uşaqlar suya belə xəttlər qoyuruq və arxa hissədə, arxa planda biz onu fon deyirik rəssamlıqda. İstəyirsiniz ağaclar təsvir edə bilərsiniz, istəyirsiniz dağlar təsvir edə bilərsiniz. Yəni, təbiəti müxtəlif tərzdə təsvir etmək mümkündür. Həmçinin də bu hissədə ürəyiniz istəyən qədər ağac təsvir edə bilərsiniz. Bəyim biraz gözlərini daha dərinləşdirirəm sonda və beləliklə uşaqlar işimi tamamlayıram. Beləliklə bugünkü işimizi tamamladıq. Yəni, bu bizim qaralama işimizdir. Evdə isə siz bunu tamamlayaraq, rəngləyib işinizi sona çatdıra bilərsiniz. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər.